Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Satışa bir məhəllənin içində iki evimiz çıxıb. Ev kupçalıdır. İki ailə üçün yararlıdır. Geniş həyəti var. Bağlı bağçalı həyəti var. Evlərin ikisi də monolitdən tikilib, biri 6 qarajlıdır, biri də 2 mərtəbəli evdir. Obşi 4 sot yarımın içində tikilib, biri 6 otaqlı evdir, biri də 3 otaqlı evdir. Birinci girək bu uzaqlı ailə evin içinə. Hörmətli izləyicilər, buyurun, baxın, sona qədər izləyin, bəyənin. Abunə olun, abunə olan zaman zıngırov işarəsini basın, yeni satışa çıxan evlərdən xəbərdar olun. Kanalımıza daxil olun, videolar bölməsində hər qiymətə evlərimiz var. Ev, Kirov prospekti deyilən, köhnə Kirov prospekti deyilən ərazidə yerləşir. İndiki Rəsulzadə küçəsində, favoritin arxasında yerləşir, yoldan 200-250 metr məsafədə yerləşir. Girən kimi bura geniş bir zaldır. Haradasa 6 metrənin 10 metri, 11 metriyə bir zalıdır. Buradan sol tərəfdə bir geniş mətbəxə giririk. Burada haradasa 380-in 5 metriyə bir geniş bir mətbəxdir. Yuxarı podvisin oralarına yığılıb. Buradan sağ tərəfdə bir otaqdır, yataq otaqdır. 350-ni 4 metriyə bir yataq otaqdır. Bir yataq otağı da buradadır. 4 metrənin 550-yə bir yataq otağıdır. Ev normal təmirli evdir. Kombi sistemləri hazır çəkilib. Salı evdir. Burada aşağıda birinci mərtəbədə bir sanuzeldir. Burada təmirlidir. Yəni hamamla sanitar qovşağı bir yerdədir. Qalxırıq ikinci mərtəbəyə. Girən kimi, çıxan kimi yuxarıda da ikinci mərtəbədə bir geniş bir yenə zaldır. Pəncərələr hamısı havalanmaya uyğundur. Bura haradasa bu zal 5 metrənin 8 metriyə bir zaldır. Zaldan əlavə içəri 2 dənə arzə otaqlar var burada. Bunlar da 4 metrənin 7 metriyə bir yataq otaqlardır. Çox geniş yataq otaqlardır. Burada da yenə 4-ün 5-ə bir yenə geniş yataq otaqlardır. Əlavə burada yenə yuxarıda 2-ci mərtəbədə sanuzeldir, yəni hamamla sanitar qovşağı bir yerdədir. Diqqətlə baxın, tam təmirlidir. İndi düşürük, qayıdırıq, üç otaqlı evin içində daxil olacaq. Hörmətli izləyicilər, indi keçirik üç otaqlı evin içində. Burada da üç otaqlı evdə də çölə qapısına bir darbaza yerinə, yəni qaraj hissəsidir. Bax, bu evdə monolitlə tikilib. Bura qaraj hissəsidir. Buradan pləşən hissəsidir evin içində daxil olmaq üçün. Bura girən kimi bir xoldur. Bu evdə hal-hazırda hüngülvari təmir işləri lazımdır. Buradan girən kimi birinci sol tərəfdə bir mətbəxtdir. Mətbəx arzı 2.50-ni 2.20-yə bir mətbəxidir.
Buradan sağ tərəfdə 55 kvadrat geniş bir zaldır. Çox geniş bir zal var. Haradasa 5 metrənin 11 metriyə bir zalıdır. Ayaq altı parketlə vurulub. Burada da əlavə yenə bir yataq otağıdır. Bu yataq otağı da 320-nin 4 metriyə 450-yə bir yataq otağıdır. Burada da yenə bir ariza sanuzeldir. Yəni hamamla santar qovşa bir yerdədir. Aksesuarlar quraşdırılıb veriləcək. Bir yataq otağı da buradadır. Burada 320-nin 5.50-yə 6 metriyə bir yataq otağıdır. Təxmini kvadrat deyirəm. Yəni az fərq eləyər, çox az fərq eləyər. Burada təmirlidir. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin, kim alsa Allah xeyrini versin.